Ermənistanın baş naziri Nikol Paşinyana qarşı suyu qəsd olması haqqında məlumat yayılıb. Kanal 13 xəbər verir ki, bu haqda erməni sosial media fəalı Anna Bağdarasyan yazıb. Bağdarasyan bugün səhər saat 10:45-də Nikol Paşinyanın hərəkətdə olan kartecinə silahlı hücum olmasını deyib. Baş nazir Nikol Paşinyanın avtomobil kartecinə 3 nəfər əli silahlı şəxs hücum edib. Yaxınlıqda 20 dəqiqəyə yaxın atışma səsləri eşidilib. Baş nazir xəsarət alması haqqında xəbər gəzir. Yəqin hökumət rəsmiləri açıqlama verər deyə Bağdarasyan bildirib. Qeyd edək ki, bugün İrəvanda Nikol Paşinyan hökumətinə qarşı ümumi xalq itaətsizlik nümayişi keçiriləcək. Bu xəbərlərin yayılması isə İrəvanda vəziyyətin nəzarətdən çıxması anlamına gəlir.